Necə Rusiya özünün təcrid olunmasını, beynəlxalq əlaqələrinin məhdudluğunu, bu MDB sammitləri ilə, kollektiv təhlükəsizliyi müqaviləsinin üzvləri ilə, vaxtaşı görüşlərlə və bəzi belə barmaqla sayılacaq ölkələrə getmək imkanı var, Lavrovun o səfərlərlə kompensasiya edirlər, gözdən pərdə asırlar. İlham Əliyev də faktiki böyük siyasətdən Azərbaycanın təcrid olunmasının yerini bu qoşulmayanlar hərəkatı ilə doldurmaq istəyir. Kimdir o qoşulmayanlar hərəkatı? Birincisi, adından göründüyü kimi, bu bir blok deyil. Əsasən, orada həmin o səs vermədən qaçıb gedənlər, mövqeyini bildirməyən, kimisə axıra qədər müdafiə etməyən dövlətlərin birliyidir bu. Vaxtı ilə bunu kim yaradıb? Fidel Castro və deməli, Yugoslaviyanın o zamanki rəhbəri Tito. Diktatorların yaratdığı bir birlikdən söhbət gedirdi. Bugün ən nüfuzlu üzvü kimdir bu qoşulmayanlar hərəkatının? Hindistan. Hindistan kimin müttəfiqidir? Ermənistanın. Bugün Hindistan bəlkə də Ermənistanın nömrə bir müttəfiqidir. Azərbaycan hakimiyyəti müəyyən siyasi maraqları ilə Fransa ilə mübarizəni bu saat önə çıxardı. Bu barədə də danışacaq. Deməli, Rusiyaya xoş gəlməkdən ötürü Fransanın prezidentinin bir açıqlamasını eləmişik, taliyyə yüklü bir məsələ, güya. O müsahibəyə görə öz aləmimizdə Fransa ilə mübarizə aparırıq. Heç Fransanın xəbəri də yoxdur, bəlkə heç onu narahat eləmir. Amma əslində Ermənistanı silahlandıran Hindistandır. Hindistan Ermənistanı silahlandırır, 100 milyonlarla dollarlıq silah verir Ermənistana. Rusiyanı itirib, silah bazası kimi Ermənistan Hindistanı tapıb. Hindistan kimdir? Qoşulmayanlar hərəkatının ən böyük avtoriteti. Yerdə qalan dövlətlər isə bir-birinə qarşı olan, bəlkə orada 7-8-10 ziddiyyət var o dövlətlərin arasında. Hamı bir-birinə qarşıdır. Əksəriyyəti Afrika ölkələridir, bu İslam Təşkilatı Konferansının üzvləridir, Asiyanın geridə qalmış qeyri-demokratik ölkələridir. Bu ölkələrdir əsasən. Və Azərbaycanın da orada sədr seçilməsi onunla bağlıdır ki, cəmaat yığışıb, Azərbaycan nə yaxşı gəlib, yaxşı ölkədir, onun nə yaxşı belə dövlət başçısı var, gəlmə onu seçək prinsipi ilə deyil. Avropadan o qurumda olan yoxdur. Biz varıq və ona görə də deməli, pitələr üzrə sədrliyi dəyişir, Avropanı təmsil edən biz varıq deyə, biz Avropalı sayılırıq, xəbərimiz olsun. Deməli, o qoşulmayanlar hərəkatında pitələr üzrə dəyişir sədrlik. Ona görə də deməli, bizə veriblər, sonra da İlham Əliyev bərk yapışıb, bu seçilənə qədər ölkəyə yardım eləyib bu məsələdən və ona görə deyiblər ki, yaxşı, nə yaxşı, heç bizə belə önəm verən yox idi. Bir ildə əlavə sədrliyi olsun. Yəni, bu həmin o imitasiyanın ən belə deyək, bariz nümunələrindən biridir. Qoşulmayanlar hərəkatı nə yiyəcək bizə? Hansı dərdimizə dərman olur? Burada hamı bir-birinə qarşı olan ölkələrdir. Təsəvvür edin, İran da oradadır, Əfqanistan da oradadır. Bir-birinə bir-birinə ciddi olan Asiya ölkələrinin hamısı oradadır. Hamı bir-birinə qarşıdır orada. Orada hansısa bir blokdan, birlikdən söhbət getmir. Azərbaycan nə işlə məşğuldur orada? Pul xərcləməklə. 80-ə qədər ölkəyə Azərbaycan yardım edib. Ancaq bu daxildə PR üçün istifadə eləməkdən ötürü. Ona görə bu qoşulmayanlar hərəkatı ilə bağlı burada sizi Azərbaycan cəmiyyətini aldada bilməsinlər ki, bu çox böyük, möhtəşəm bir diplomatik bizim uğurumuzdur güya. Elə deyil. Qaldı ki, Əliyevin Fransaya qarşı neomüstəmləkəçilik ittihamları ilə bağlı, ümumiyyətlə, bu barədə açıq danışmaq lazımdır. Əlbəttə ki, Macronun o zamanki müsahibəsinə biz də etiraz elədik. Mən şəxsən etiraz elədim o müsahibəyə. Ədalətsiz yanaşma var idi. Amma bunu ölkənin bir nömrəli xarici siyasət prioritetinə çevirmək, gedib Əl-Cəzairdə də bu barədə danışmaq, qoşulmayanlar hərəkatında da bu barədə danışmaq, Azərbaycanla Fransanı qarşı duran tərəflərə çevirmək İlham Əliyevin səhv siyasətidir. Ermənistanın mövqeyini gücləndirməkdir. Biz oturduğu yerdə bir mənalı şəkildə Ermənistanı belə bir güclü dövlətlə, nüvə dövləti ilə BMT Təhlükəsizlik Şurasının 5 daimi üzvündən biri ilə müttəfiq edirik. Baxın, Fransa kimdir? Fransa güclü bir dövlətdir. Avropa Birliyinin 2 liderindən biridir. BMT Təhlükəsizlik Şurasında 5 daimi üzvdən biridir. İqtisadi gücü, hərbi gücü bizimlə müqayisə oluna bilməz. Diplomatik gücü bizimlə müqayisə oluna bilməz.
Belə bir güclü dövlətdir. Və biz onu zorla eləyirik bir mənalı şəkildə Ermənistanın ən yaxın müttəfiqi. Bəli, Fransada həmişə olub erməni simpatizanlığı. Onu bilmirdik mi? Heydər Əliyev Fransanı Minsk qrupuna həmsədir gətirəndə xəbəri yox idi mi ki, Fransada çox böyük erməni lobbisi, diasporası var? Bilirdi. Və İlham Əliyev Azərbaycanın pullarını Parisə, Fransaya xərcləyəndə Heydər Əliyev fondu Azərbaycanın pullarını oradakı muzeylərə, parklara xərcləyəndə, tarixi abidələrin bərpasına xərcləyəndə, Fransız şirkətləri gətirilib burada ən yaxşı mövqeləri gətiriləndə xəbərləri yox idi mi ki, Fransada erməni simpatizanlığı var. Bu təzə xəbər deyil ki, bəli, var. Amma Fransanı biz haradasa ortaya gətirə bilmişdik. Ortaya olmasa da ortaya yaxın bir yerə. Açıq aşkar günü bugündə. Baxın, həmin o Azərbaycan hakimiyyətinin hədəfində olan Macron bir kəlmə Azərbaycanın ərazi bütövlüyü əleyhinə bir söz demir ki, Azərbaycanın ərazi bütövlüyü Fransa üçün də məqbuldur. Hətta indi onun o vaxtı adına yazmışlar ki, güya mübahisələ ərazi deyib Qarabağa demeyib. Amma baxın, Türkiyə bizim bir mənalı, qatı, şübhəsiz, tərəddüdsüz müttəfiqimizdir. Ermənistan ondan barışmağa hazırlaşır ki, Türkiyə, Azərbaycan hətta istəsə də, deməli, birdən hansısa bir, belə deyək də, Azərbaycan hakimiyyətinin agresiv planları olsa da, Türkiyə artıq Ermənistanla barışdığına görə sakitləşdirsin, onu agresiv planlardan çəkindirsin və onun yanında olmasın. Yəni, bizim müttəfiqimizi özünə dost eləməyə çalışır. Baxın, biz nə eləyirik? Biz Ermənistana daha yaxın yanaşan, amma bizimlə də konfrontasiya istəməyən, güclü bir dövləti zorən özümüzə qarşı qoymağa çalışırıq. Biz Fransaya nə eləyə bilərik? Amma Fransa bizə çox şey eləyər və eləməyə başlayıb artıq. İndi prinsip etibarilə bu günlərdə baş verənlər, bunu açıq demək lazımdır, həm Avropa Parlamentinin deməli, qətnaməsində Azərbaycanla bağlı müddialar, həm bir sıra ölkələrin, hökumət və dövlət başçılarının çağırışlarında Qarabağla bağlı müddialar Macronun dediyindən də Azərbaycanın əleyhinədir. Baxın, biz mövqələri itirə-itirə gedirik və həm də neo-müstəmləkəçilikdən danışıb, Rusiyanın himayəsinə sığınıb bunu danışmaq necə ola bilər axı? Bu günləri ən yepyeni müstəmləkəçiliyi Rusiya eləmirmi? Rusiya, çəkilin hamınız buradan, bütün post-sovet məkanı mənim ərazimdir demirmi? Əgər Ukraynada Rusiyanın o hərb maşını sındırılmasaydı, 2022-ci ilin dekabrına, SSR-nin yaranmasının 100 illiyinə yeni imperiya SSR-2-ni elan etməyəcəkdim Rusiya. Nəyə görə bəs Azərbaycanla o saziş imzalanmışdı ki? Mən bu barədə bir dəfə danışmışam. Həmin o bir illiyini Lavrovla İlham Əliyevin qeyd elədiyi Rusiya-Azərbaycan müttəfiqlik bəyannaməsində Azərbaycanın bir mənalı şəkildə Rusiyanın tam hərbi nəzarətinə düşməsinin hüquqi əsasları yaradılıb. Hansı zaman, hansı situasiyada Rusiya qoşunları Azərbaycana gələ bilər? Bunun hamısı SSR-2 layihəsi üçün hazırlıqlar idi. İndi biz deməli özümüz bu layihəni həyata keçirdən Rusiyanın de-facto əsarəti altında, ən azı torpağımızın 3-4% hələ də onun işğalındadır. Bu gündə tam iradə azadlığımız yox. Amma öz aləmimizə düşmüşük deməli keçmiş Fransız müstəmləkələrinin milli azadlıq hərəkatını onlar sakitləşib biz onların davasını apardı. Yox, Fransa oradan üzr istəməlidir. Biz üzr istədən isə elə Azərbaycanı işğal elədiyinə görə Gəncə qiyamında, Gəncədə deməli Cavad xanın və ardıcıllarını qanına qəltan elədiyinə görə Bakı xanlığında, başqa deməli Azərbaycan xanlığınlarında törətdiyi qətliamlara görə Rusiyadan üzr tələb eləməli. Azərbaycan torpaqlarına 1,5 milyon erməni gətirib məskunlaşdıran Rusiyadan biz üzr tələb eləməliyik. Azərbaycanla ermənilərin arasında 100 il davam edən konflikti yaratdığına görə Rusiyadan üzr tələb eləməliyik. Xocalıya görə, 20 yanvara görə biz Rusiyadan üzr tələb eləməliyik. Biz bunu elədikmi ki? Özümüz üçün biz bunu elədikmi ki? İndi biz Fransız keçmiş müstəmləkələrinin hüquqları onunla mübarizəyə başlamışıq. Nə deməkdir bu? Bizim o imkanımız varmı? Hansı gücünə? Biz bu 3 milyonluq Ermənistandan hələ də torpaqlarımızı alıb qutara bilməmişik. Dünyanın böyük dövlətlərindən biri ilə bizim uğraşmağa nəyimiz var? Vaxtımız var, resursumuz var, diplomatik gücümüz var, hərbi gücümüz var.
Türkiye ile de Fransa'nın arasında müeyyen mübahiseler vardı. Gördünüz mü? Türkiye'nin devlet rehberliği, mesuliyetli adamlar da başa düştüler ki bu işin perspektifi yoktu. Bıraktılar bu işi. İndi bundan ne kazanmak olar? Sadece Rusya'nın sözçülüğünü eləmək olar. Rusya'nın istediklerini eləmək olar. Rusya'dan bir sağol kazanmak olar. Azerbaycan'ın devlet maraqlarını isə bu şekilde yalnız ve yalnız tehlikeye atmak olar. Ona göre de hesab edirəm ki, Azerbaycan hakimiyyeti bu məsələdə məsuliyyət hissini axıra qədər itirməməlidir. Bir düşünsün Qarabağın talihini. Bir düşünsün ki, bu qərb dünyası ilə konfrontasiya bizi hara aparıb çıxarda bilər axı.